İnsanın şükr eləməməyi ən böyük günahıdır. Bunu bir sıradan çatdım mən Quran ayəsindən. Möcüzə ayədir bu. Allah Quranda buyurur ki, Həl nücazi illəl kəfur. Deyir, biz naşükürdən başqasını cəzalandıracaq mı? Yəni, bizim cəzalandırdıqlarımızın hamısı naşükürlərdir. Deyir, biz ümumiyyətlə, təsəvvür edin, sözə baxın, biz ümumiyyətlə naşükürlükdən başqa bir şeyə cəza veririk mi? Deyir, necə yəni, sən yalana da cəza verirsən, qeybətə. Deyir, hamısı bir xüsusiyyətdən gəlir. Bu naşükürdür ki, bunları eləyir. Bu naşükürlüyün təzahürləridir. Naşükürlüyünün müxtəlif təzahürləridir. Bizim cəzamız onun naşükürlüyünə görədir. Naşükürlüyüdür ki, gedir filan günahlar eləyir. Ona görə deyir, bizim cəzamız ancaq naşükürlüyə görədir. Heç indiyəcən bu qədər bu şeyə diqqət eləmişdiniz. Görün, nə deyir Allah Quranda? Deyir, biz naşükürdən başqasını cəzalandırarıq mı? Yəni, nəyə cəza varsa, qaynağı naşükürlüyüdür. Bütün günah.